Laçında yaralanan digər hərbiçimiz də vəfat etdi. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Avqustun 5-i Laçın rayonunda çətin reliefli ərazidə xidməti döyüş tapşırığını yerinə yetirərkən sıldırım qayalıqlardan qopan qaya parçası Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları əskər Xudiyev Samir Səmədoğlu və əskər Əliyev Tahir Çingizoğlunun üzərinə düşüb. Nəticədə əskər Xudiyev aldığı bədən xəsarətlərindən hadisə yerində vəfat edib. Ağır xəsarət almış əskər Əliyev Tahir Çingizoğlu xəstəxanada dünyasını dəyişib. Qeyd edək ki, hər iki əskərimiz döyüş tapşırığını yerinə yetirərkən həlak olduqlarına görə şəhid statusu veriləcək.